Paytaxtda Afqanistan vətəndaşı həyat yoldaşını qətləyib, onun iki tanışını isə öldürməyə cəhd edib. Hadisə iyulun 9-u binə qədər ayında qeydə alınıb. Afqanistan Respublikasının vətəndaşı Səməndər Səfayi qısqançlıq zəmnində aralarında yaranmış mübahisə zamanı mətbəx bıçağı ilə həyat yoldaşı Nüşəbə Səfərovaya çoxsaylı xəsarətlər yetirərək onu qətli edib. Onun tanışı Can Mirzə Cabarov isə öldürmək istəyib, lakin ondan aslı olmayan səbəblərdən Can Mirzə sağ qalıb. Səməndər Səfayi hadisə yerindən qaçıb Hazırda onun axtarışları aparılır. Faqla bağlı Binəqədi rayon prokurorluğunda cinayət işi başlanılıb.